Bu dersimizde biz sizinle table hissesinde yerleşen transpose emrine toxunacağıq ve ilk olarak biz tabii ki biraz farklı data əlavə eləməliyik. Çox nadir hallarda veya ola bilər ki, bəzi iş yerlerinde çox istifadə olunur. Datalar bu şekilde qeyd olunur. Məsələn, tarixler, hər biri sətirlərdə qeyd olunur ve haftanın günleri onun ardıca veya satış onun ardıca qeyd olunur ki, biz bu şekilde məlumatlardan istifadə eləmirik. Bizə uyğun olan, yəni bizim formatımız əldir. Bizə uyğun olan təbii ki, bunların hər birinin tarix, haftanın günü ve satışın sütun olmasıdır. Ama biz görürük ki, burada məlumatlar sətirdə yerleşib. Hansı ki, bunlar sütun adı olsa, bunları vizuallaşdırmaq ve üzerlerinde əməliyyat aparmaq daha rahat olacaq. Gəlin Power BI'mize qayıdaq ve yeni bir source əlavə eləyək. Tabii ki bunu farklı cürde əlavə eləyə bilərik. Yəni burada qeyd olunan enter datasından əlavə eləyəcəyik tabii ki. Gəlin enter datanı seçək. Enter data ne inirdi? Biz manual şekilde bir cədvəl əlavə eləyə bilirdik. Bunun adını mən əlavə eləyirəm satış. Burada görürsünüz ki, name, yəni query name istəyir. Mən bunu satış olarak qeyd eləyirəm. Ve gedirəm Excel'ime. Qısa bir məlumatı ve bunu sadece Ctrl-C vasitəsilə kopyalayıram. Bura qayıdıb Ctrl-V eləsəm, gördüyünüz kimi nə oldu? Məlumatlarım artıq yükləndi. Bu da başlıqları geri çevirirəm, yəni datamı bu şəkildə salaram. Excel-də necə isə burada o şəkildə də yükləndi və OK-ya vururam. Artıq nə oldu? Bu məlumatlarım satış olaraq mənim Power BI'ye yüklendi. Enter data hissəsindən rahatlıkla əlavə eləyə bildim xırda bir datamı. Ki bu şekildedir. Transpose əmrinə baxaq görə nə edir? Biz bunları sütunlara çevirmek istəyirik. Tarixi, həftəni, günü və satışı. Transpose əmrinin də şəklinə, aykınına baxsaq, sətirləri sütuna çevirir və bu əmri yerinə yetirir. Transpose'un üzerine kolum birimi seçib transpose'un üzerine klikləyirəm və gördüyünüz kimi tarixim burada yerleşti. İlk sütuna çevrildi. Haftanın günü ikinci sətriydi. İkinci sütuna çevrildi. Satış üçüncü sətriydi. Üçüncü sütuna çevrildi. Sətir ve sütunların yerini değişti. Ki datam bu şekilde de uygun değil. Biz son dersimizde, son videomuzda öğrenmişik ki, necə ilk sətir adlarımı sütun adına çevirəcəyik. Çünki danışmışdık ki, sizinle kolum 3, kolum 2, kolum 1 uyğun sütun adları deyil. Ona göre de mən öğrendiğim kimi use first row as headers'dan istifadə edərək datamı avtomatik şekilde düzeldirəm ve gördüğünüz kimi tarix olan məlumatlar tarix formatında da, həftənin günü rəqəm formatında da, satış da whole number, yəni tam ədəd formatında qeyd olunmuştur. Transpose hakkında bildireceklerimiz bu kadar.